Bir aydan çoxdur ki, Bakı kart tətbiqində problemlər yaranıb. Balansı artırmaq və ya nəqliyyatdan istifadə üçün tətbiqə daxil olmaq mümkün deyil. Sərnişinlər kartda pul olsa da istifadə edə bilmədiyini deyir. Problem nə ilə bağlıdır? Balansda olan pulların aqibəti necə olacaq? Ətraflı sujetdə. Artıq bir aydan çoxdur ki, Bakı kart tətbiqində nasazlıq yaranıb. Vətəndaşlar balansı artırmaq istəsələr də bu mümkün olmur. Çünki mobil tətbiqə daxil olmaq mümkün deyil. Tətbiqdən istifadə edə bilməyən vətəndaşlar hesablarında olan pulların silinəcəyindən narahatdır. Dünən hələ Bakı kart tətbiqinə daxil olub girmək istədim, özüm gedə bilmədim. Yəni, nə qədər əlləşdim. İçində də bir məbləq pul var idi, hətta yəni başqa çarəm yox idi. Yolda qaldım, yəni məcbur gedib kart aldım özümə. Dünən yüklədim elə Bakı kart tətbiqini. Əvvəl var idi, bir müddət istifadə etməmişdim. İndi giriş eləyə bilmirəm heç cürə. Nömrəmi yazıram, şifrəmi yazıram. Qeydiyyatdan keçə bilmirəm. Əsas problem odur. Şifrə yeniləməyə basıram, şifrə yenilənmir. Son vaxtlar eləyə bilmirəm. Bilmirəm nə edirəm. Şifrəni yeniləyirəm, sıfırlayıram, yenə alınmır. Yəni, onu mən də bilmirəm, məcbur oluram metroda hadisə yükləyim artıq. Bəs problem nə zaman aradan qaldırılacaq? Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, Bakı kart tətbiqində yaranan texniki nasazlığın aradan qaldırılması istiqamətində işlər davam etdirilir. Sərnişinlərə ictimai nəqliyyatda ödəniş üçün müvəqqəti olaraq Bakı kart kartlarından və mövcud digər alternativlərdən istifadə etmək tövsiyə olunur. Vətəndaşların hesabları və oradakı vəsait silinməyib, tətbiq işə salınandan sonra hesablardakı vəsaitdən istifadə etmək mümkün olacaq. Gülçin Aslanlı, Əziz Əzizov, Aygün Tapdıqqızı, ATV Xəbər.